şagirdlər, əziz müəllimlər və valideynlər. Bugünkü tədbirimiz vərəm əleyhinə necə mübarizə aparmaq haqqında olacaq. Məktəb adından, məktəb kollektivi adından özlərin təşəkkürümü bildirirəm ki, yəni dəyərli vaxtınızı alıb, Ramazanlı Çingiz müəllim və onun əməkdaşları Kənan müəllim bizim tədbirimizdə iştirak edir. Yəni, suallarınız olsa vərəmlə bağlı çəkinmədən suallarınızı verə bilərsiniz. Bilirik ki, vərəm uşaqlar soyuqdan, yəni ağciyərin yoluxması nəticəsində baş verir. Yəni, bu həqiqətən doğrudan da zəmanənin bir xəstəliyidir. Çox sağ olun, təşəkkür edirəm. Kollektivimiz adından özlərinin təşəkkürümü bildirirəm sizə. Çox sağ olun Fəli xanım. Sizin rəhbərliyiniz məktəbdə. Həqiqətən biz gəlib bu tədbiri keçirməyimizdə çox şadıq. Biz çox məktəblərdə olduq. Və indi söhbətimizi davam edəcəyik bu səpkidə. Sadəcə olaraq ilk öncə mən istəyərdim biz hamımız Azərbaycan Respublikasının himninə qulaq asacağıq indi. Bir balaca himn barədə deyim. Biz bunu hər yerdə deyirik çünki bu artıq müəllif işidir. Yəni indi görəcəksiniz himn bizi kimi başqa bir QHT tərəfindən hazırlanıbdır və orada görəcəksiniz onun himni ifa eləyən uşaqlardır, sizin kimi uşaqlardır. Sadəcə olaraq orada onlar deməli eşitmə və nitq məhdudiyyəti var o uşaqlarda. Yəni eşitmirlər, danışa bilmirlər. Onlar hamısı jest dilindən hazırlayırlar onu. Yəni ki, bu artıq cəmiyyətdə inteqrasiyadır, yeni inteqrasiyadır. Yəni ki, onlar da cəmiyyətin bir hissəsidir. Yəni ona görə hal-hazırda bax bu himn olan tərəfindən hazırlanıb. Zəhmət olmasa ayağa qalxan, himnə qulaq asan. Bizim necə deyim, bu layihəmiz Azərbaycanın milli donoru, Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyi tərəfindən ərsəyə gətirilir və o maliyyələşdirilir. Donor yəqin ki, bilirsiniz də, yəni maliyyə institutu hər hansı bir layihəni maliyyələşdirir ki, o işləyə bilsin. Yəni bu bizim milli donorumuzdur. Dediyim kimi qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyidir. Və eyni zamanda biz tibb sahəsindən, səhiyyə sahəsindən fəaliyyət göstərdiyimizə görə biz bu vacib mövzunu, yəni vərəmlə bağlı, infeksiyalarla bağlı maarifləndirmə mövzularını ildən ilə artırırıq və auditoriyanı fərqli eləyirik. Biz bu il məktəblərlə, pedaqoji kollektivlə görüşürük. Çünki nəyə görə? Biz bayaq söhbət eləyirdik, Azərbaycanda vərəmlə bağlı stigma, yəni ki, stigma termini əsası olmayan damğalanma deməkdir. Yəni mənasını bilmir, yolunu bilmir, sadəcə xofa düşür, gizlədirlər xəstəliyi. Və ona görə də vərəm günü-gündən çoxalmağa başlayır. Yəni vərəm özü çox belə qorxulu xəstəlik deyil. Düzdür, yoluxucu xəstəliklər cərgəsindədir, ondan qorunmaq vacibdir. İndi təlimçi genişsə o barədə danışacaq. Mən ötəri üstündən keçirəm ki, vaxt çox getməsin. Yəni sizdən də xahiş edin, hər birinizdən, həm müəllimlərdən, həm şagirdlərdən, valideynlərdən, İstənilən anda, siz təqdimata baxanda, mənə qulaq asanda, təlimçiyə qulaq asanda, hansı məqam sizə qaranlıq qalsa, utanıb çəkinmədən birbaşa əlinizi qaldırın, sualınızı verin. Biz burada sizin suallara cavab vermək üçün. Yəni konkret olaraq mövzu böyük mövzudur, genişdir və yenə deyim, vərəm çox aktualdır. İndi siz slaytlara baxa-baxa görəcəksiniz ki, bu nə qədər vacib bir mövzudur. Bizim WhatsApp qrupumuz var, yenə vərəmsiz gələcəyə doğru yazmalısınız və istənilən sualı tədbirdən sonra da ünvanlaya bilərsiniz. Eyni zamanda Facebook səhifəmiz var, yəni hər yerdə biz varıq. Adımızı yazsaz təşkilatın adını və həmin səhifəyə düşəcək, yönləndirəcək sizi. Eyni zamanda saytımız var, saytdan geri dönüş var, yenə adını yazmaq lazımdır, vərəmsiz gələcəyə doğru. Və saytdan geri dönüş eləyib baxacaqsınız, xəbərlərə də baxa bilərsiniz, işimizi görə bilərsiniz. Bu qısa məlumat. Nəyə görə biz vərəmi seçmişik? Yəni, sual yarana bilər ki, nə qədər infeksiyon xəstəliklər var? Taun xəstəliyi var, vəba xəstəliyi var və digər nəyə görə siz məhz vərəmi seçmisiniz? Çünki o dediyimiz kimi o xüsusi infeksiyalar var, xüsusi təhlükəli infeksiyalar ki, taundur, vəbadır, yəni yatalaqdır, yəni bu xəstəliklər çoxdur saymaq olar.
Lakin onların demək olar ki, praktik olaraq kökü kəsilibdir. Dərmanlar barədə də onu deyə bilərik ki, hamı elə bilir ki, məsəl üçün yanaşma var da, belə tibbdən kənar olan insanlar, belə yanaşma var ki, yəni istənilən zaman orada problem yoxdur, istənilən xəstəlik olduğu kimi gedib aptekdən alınacaq, həkimə yaxınlaşacaq, həkim yazacaq, müalicə olunacaq və keçib gedəcək. Vərəm dövlət proqramında olduğuna görə onun dərmanları aptekdə açıq satışda yoxdur. Yəni heç kəs, buradan çıxın, gedin elə bir dənə yoxlamaq üçün. Apteka girin, deyin, vərəm xəstəm var, mənə vərəm dərmanları lazım, nəyi məsləhət görəsiz? Elə bir dərmanlar satışda yoxdur. Yəni, onları icazə verilmir satmağa. Nəyə görə ki, dərmanlara davamlılıq yaranmasın deyə. Yəni, birbaşa mərkəzləşdirilmiş qaydada müalicə getməlidir. Bunun üçün də ancaq həkimə müraciət etmək lazımdır. Həkimi də düzgün seçmək lazımdır. Yəni, istənilən həkim vərəmi müalicə edə bilməz. Bunu ancaq fiziatrlar var, yəni vərəm həkimləri. Deyə bilərsiniz ki, biz onları hardan tapaq? Siz onları axtarmağa ehtiyac yoxdur. Yəni, müayinəyə ehtiyac yarandığında birinci ilkin səhiyyə müəssisəsinə, yəni poliklinikaya yaxınlaşırsınız, öz ailə həkiminizə. Orada şübhələr varsa, o sizi yönləndirəcək özü. Təlimçi haqqında qısaca məlumat vereyim. Kənan Bayramov bizim cavan təlimçilərimizdəndir. İndi slaydların biri bizim işçilərə aid olacaq. Orada da görəcəksiniz. Biz digər rayonlarda da işləyirik. Yəni, bütün Azərbaycan üzrədir fəaliyyətimiz. Bugün tədbir burada keçirsə, eyni zamanda başqa yerdə də başqa bir tədbir gedə bilər, müxtəlif auditoriyalarla. Sadəcə bu il orta məktəblərə köklənib. Ona görə harada olsaq, bu il ancaq orta məktəblərləndir. Yəni, eyni zamanda Kənan bəy beynəlxalq sertifikatı var, yəni xüsusi təlim keçibdir və ona görə də bu sahədə işləyir. Həkim deyil, sadəcə olaraq bu sahədə xüsusi ictimai səhiyyə ilə bağlı keçilib bu mövzular. Çox sağ olun, Çingiz müəllim. Mən də hörmətli Xeyli xanım salamlayıram. Məktəbin kollektivi, əziz şagirdlər, hər birinizi salamlayıram. Ümumi bir sualdan başlayacağam. Vərəm haqqında kimin nə məlumatı var? Ağciyər vərəmi insanları necə yoluxur? Xəstə insan, aktiv vərəmli insan öskürərsə, asqırarsa, danışarsa, artıq o öz mikroblarını, öz bakteriyalarını ətrafa yayacaq. Və hama damcı yolu ilə bəli, sağlam insanlar bu xəstəliyə yoluxacaqlar. Diqqətlə qulaq asın, yoluxma hələ xəstələnmə demək deyil. Vərəm bakterioloji xəstəlikdir, vərəm virus deyil. Göbələklər dəri xəstəlikləridir, parazitlər, qurdulardır. Bunların da yoluxma yolları müxtəlifdir. Hava damcı yoludur, qan vasitəsilədir. Hava damcı yolunu dedik, asqırarkən, danışarkən, öskürərkən qan vasitəsilə necə yoluxa bilər sağlam insanlar bu xəstəliyə? Misal üçün, bərbər xanımlarda, qadın salonlarında, tatu yerlərində xəstə insanın dərisi zədələnirsə, o maşinka ilə mı sağlam insan dərsi zədələnsə, artıq qan vasitəsilə bu insan da artıq virusun daşıyıcısı olacaq. Vərəm haqqında bizim dildə vərəm, bəlkə tuberkuloz sözünü eşitmişsiniz. Tuberkuloz. Xarici dildə tuberkuloz deyilir. Xəstəlik ümumiyyətlə ad da qoya bilmirdilər. Açıq yara, ağ ölüm, yəni insanlar həyatını itirirdi, arıqlayırdı, amma ad qoymaq olmurdu. Yoluxma yollarından danışaq. Ümumiyyətlə hava damcı yolu insanlar hansı halda yoluxa bilərlər? Hava damcı yolu ilə yoluxan. Misal üçün, bayaq dedim, aktiv vərəmli xəstə, məsələn, burada asqırsa artıq öz təmasda da olur. Yoluxma yolları asqırmaq, öskürmək, danışmaq, ümumiyyətlə metroda, ictimai yerlərdə, insanlar çoxluq təşkil elədiyi yerlərdə çalışın, öskürən insandan biraz kənar yanı, ya maskadan istifadə edin, bu qorunma yollarına biridir. Və bayaq dediyim kimi vacib məqam. Yəni, yoluxma xəstələnmə demək deyil vərəmdə. İnsanlar yoluxa bilər, misal üçün biz yoluxa bilərik bu xəstəliyə, amma xəstələnir o şəxslər ki, olan immun sistemi zəifdir. İmmun sistemi zəif olan insanlar kimlərdir? Siqaretdən istifadə edən, spirtli içki, narkotik, vərəm sahəsində çalışan tibb işçiləridir, daha sonra həbsxana həyatı yaşayan insanlardır. Bunların immun sistemi daha zəifdir. Bunlar xəstəliyə yoluxub və tez xəstələnə bilərlər. Amma immun sistemi güclü olan insanlar xəstəliyə qarşı onların immun sistemi müqavimət göstərir, yəni xəstələnmirlər. Sadəcə bakteriya, vərəm çöpü onlarda ölü şəkildə qalır. Nə vaxtsa immun sistemi düşərsə, təbii ki, insanlar da xəstələnə bilərlər. Simptomlar hansılardır? Simptomlar, yəni əlamətlər. Qripdə məsələn hansı əlamətlər olur? Asqırma, misal üçün. Qızdırma olur. Və bu qripin əlamətlərini bilirsiniz. Vərəmdə hansı əlamətlər ola bilər? Öskürək. Bəli. Şəkildə də diqqətlə baxın. Öskürən insandır, sinədə ağrıları olan insandır, qabırğaları görsənən, arıqlanmış bir insandır və üşüdən insandır. Əlamətlər hansılardır? Bu əlamətlərə diqqətlə qulaq asın, yadınızda saxlayın. 2 həftədən çox sürən quru öskürək. Yəni, bu öskürək insanda varsa, aptekdən qaçıb sirop alıb öskürəyi kəsmək düzgün deyil. Gecələr tərləmə,
qızdırma, aptekdən qızdırma dərmanı alıb kəsmək düzgün deyil. Bu gün də məqsədimiz sizləri maarifləndirməkdir və sizlər də öyrəndiyiniz materialları, bildikləriniz məlumatları çalışın, öz ətrafdakı insanlara da bildirin. Biz təkcə dediyim kimi Bakıda yox, Azərbaycanın bir neçə bölgəsində fəaliyyət göstəririk, təlimlər aparırıq, maarifləndirmə işləri aparırıq. Hər hansısa müəssisədə çalışanda orada bir vərəmli insan olsun, onda vərəm aşkarlansın. Təbii ki, vərəm aşkarlandıqsa kimdəsə, həmən insan artıq çalışdığı kollektiv də yoxlanılır. Hətta belə bir fikir də var. Kim qonşuda ya kimdirsə öskürür. Getdim, yoxlandım, rengen təmiz çıxdı. Məndə qorxulu bir şey. Soyuq dəymi ola bilər. Gedir aptekə 1-2 dənə dərman alır, içir, elə bilir. Tək də oradan da soyuq dəymi olsun. Ancaq başqa simptomlar da ola bilər. Yəni rengendəsə, yenə deyim, fərqi nədədir? Bəlğəm analizi yarım saata qədər sizə, indi GenExpert xüsusi aparatlar var. Əvvəllər əkilirdi, nə qədər saatlar keçirdi. Daha üzr istəyirəm, nə qədər günlər keçirdi cavab hazır olmağa. Yəni indi həkimlərin qarşısına duran məqsəd, yəni müddəti azaltmaqdır ki, tez müalicə başlasın, əgər xəstə varsa. Ancaq gəlin görək rengen niyə özünü aktuallığını itirir. Tutaq deyirsiniz ki, gəlirsiniz rengenə. Rengendən keçəndə rengen ciyərlərdən şüaları buraxır və abzor şəkil verir sizə. Orada bəli, göstərəcək ki, ciyər toxuması təmizdir. Ciyər toxuması təmiz oldu, bu heç nə demək deyil. O deməkdir, orada vərəm prosesi gedə bilər və rengen o zaman vərəmi görəcək ki, ciyər toxumasında struktur dəyişiklik gedir. Yəni ki, ciyərdə parçalanma, kavernalar olur, fibrozda, yəni adları var da bunlar. Belə deyək də, ciyərdə zədələnmə olur. Zədələnmə olan kimi rengen görəcək onu. Ancaq bu zədələnmə nə vaxt olur ciyərdə? Xəstəlik başlayandan 6-7 ay sonra. Deməli, 6-7 ay proses gedir, 6-7 ay o hamını yoluxdurur və ancaq 7 aydan sonra rengen göstərəcək ki, orada var, bu deyəcək bu vərəmdir. Hansı ki, 7 ay bundan qabaq demişdi ki, problem yoxdur. Vərəm xəstəliyi müalicəsi adi qripi müalicəsi kimi bir həftəyə, 10 günə sağalan bir xəstəlik deyil. Həssas vərəm belə minimum 6 ay müalicə olunur. 6 ilə yaxındır ki, Ümumdünya Səhiyyə Təşkilatının yeni göstərişləri var. Vərəm artıq ambulator rejimə keçirilir. Bəli, stasionar da var. Hardasa 3%-ə qədər ağırlaşma halları olanda, vərəm dərmanlarının 5-ci sırası ilə dərmanlar müalicə olunanda, orada ürək problemləri yarana bilən dərmanlar var. Onda həkimin nəzarətində olmalıdır. Ancaq yerdə qalan vərəm prosesi gəlib ambulator keçməlidir. İndi baxın, qəşəng bir dənə sual. Məktəblərdə, tutaq ki, mən məktəbliyəm, şagirdəm. 8-də, haradasa 7-də, 8-də oxuyuram və məndə vərəm xəstəliyi aşkar olundu. Aktiv vərəməm. Yəni, mən aktiv odur ki, danışanda, öskürəndə hamını xəstələndirə bilərəm. Və qapalı mühit olanda, bax, belə bir qapalı mühitdə 15-20 dəqiqə lazımdır ki, mən aktiv bir dənə vərəm olsam, sizin hamınız xəstə olacaqsınız. Dərmanlara davamlı forma deyəndə nə başa düşülür? Hansı ki, məsələn, vərəm bitdi, artıq yəni sonlanıb, amma dərmana davamlılıq yaranıb. O dərman hansı ki, məsələn, qaraciyər deyə bilərik. Qaraciyər artıq iflasa gətirir və davam etmədiyi müddətdə dərmanın, daha doğrusu xəstəliyin dərman qəbul etməyə davam edir. Artıq asıllıq yaranır bu zaman. Buyur, sual. Adım nədir? Sübhan. Vərəmə yoluxub sağalan insan yenidən vərəmə yoluxa bilər və ya yoluxsa da müalicəsi fərqli olacaq, yoxsa yenə eyni qaydada? Qəşəng sual verdi yoldaşımız. Yəni, deməli, o insan ki, məsəl üçün mən, yenə özümdən deyim, mən əgər vərəmə yoluxmuşamsa və xəstələnmişəmsə, yəni deyirəm, yoluxma xəstələnmə deyil, yoluxmuşamsa, immun sistem aşağıdır və mən xəstələndim. Həkimə getdim, təyin olundu ki, məndə vərəm var. Mən müalicə olunuram və sağalıram. Tam sağlamam, analizlər, müayinələr göstərir ki, mən sağaldım. İndi üstündən bir həftə keçir, ya 5 gün keçir, mən avtobusa minirəm, işə gəlirəm. Avtobusda açıq vərəm var və açıq vərəm bütün avtobusu xəstələndirir. Onlardan da biri mən oluram. Bəli, məndə yeni xəstələnmə var. Mən yenə gedib həmin krubu keçməliyəm bir də. Nəyə görə? Görürsünüzmü? Yəni, immunitet yaranmır. Tutaq çiçək xəstəliyidir, immunitet yaranır təbii ki. Bir dəfə olur, ikinci dəfə tutulmayacaq. Eyni zamanda digər xəstəliklər var, infeksiyalar ki, onlara immunitet yaranır. Ancaq vərəmdə immunitet yoxdur. Ona görə də problemli xəstəlik budur. Ona görə davamlı formalar deyəndə, məsəl üçün, o yoldaşımız sual verdi, dedi ki, nəyə görə 6 ay müalicə olunur? Yəni, xoş adamın halına ki, o vərəmlə, ştamlarla xəstələnib, yəni bir neçə dərmana həssaslıq var və o həssaslıq, yəni müalicə edir o dərman onu. O 6 ay müalicə olunur. Ancaq vay o ki, davamlı forma ilə tutulur. Məsələn, birdən-birə 8 dərman lazımdır içmək. Yəni, ona görə bu o qədər qarışıq mövzudur ki, biz istəyirik bunu elə dildə deyək ki, sizin beyniniz bunu qəbul eləsin. Bu tip dilində demirik, el dilində. Yəni, sizin başa düşəcəyiniz formatda deyirik. Bir də orada bayaq gördünüz mantu sınağı, dəri sınağı var idi. Yəni, həmin mantu sınağı o vaksinasiya deyil. O sadəcə olaraq dəri sınağıdır ki, göstərir ki, sizin immun sistem hansı formadadır.
Yəni əgər qızartı dərinin içinə ya öldürülmüş, ya zəiflədilmiş vərəm çöpləri vururlar mantuda. İndi diaskin deyirlər ona. Dərinin içinə vurulur, altına yox, dərinin içinə, xüsusi cihazla, iynə ilə. Əgər qızartı varsa, 20 qəpik boyda qızartı varsa və qaşınırsa və limon qabığı deyirlər də, dəri köpür, üstü nöqtə-nöqtə olur limon qabığı kimi. Əgər belə bir hal varsa, deməli sizin bədəndə immun sistem çox aşağıdır və siz çox tez xəstələnə bilərsiniz. O bir dənə onu göstərir. O demir xəstəsən. O deyir səndə ehtiyatlı olmaq lazım, riskdəsən. Bəs genetik ola bilər, yəni. Məsələn, atadan oğula, babadan nəvəyə vərəm xəstəliyi. Yox, vərəm infeksiya vərəmdə yoxdur genetik faktor. Genetik biz axı dedik, ancaq hava damcı yolundan. Bəlkə onun babası ömür boyu dağlarda yaşayıbdı, heç vaxt o görməyibdi vərəm xəstəliyi. Ancaq oğlu gəlir instituta qəbul olur, şəhərdə yaşayır, o üstündən bir il keçməmiş xəstələnir. O demək deyir ki, babada xəstəlik yoxsa, nəsil ağacında yoxsa, bu da xəstələnməyəcək. Yox, genetikada yoxdur bu. Genetik xəstəliklər tamam başqa xəstəliklərdir. Onlar keçən xəstəliklərdir, genetika ilə keçir. Orada xromosom dəstəsində fərq olur. Sinifdə bir uşaq xəstəliyə yoluxsa, bundan xəbərsizdir də, məsəl üçün. Onda o 2 həftə müalicə olunacaq, amma qalanları da müayinə olunmalıdır. Hər hansı bir həkimin yanına müraciət etməlidir. Onlar yaxın kontaktlar sayılır. Həmin sinifdə olanlar hamısı müayinə olunmağı vacibdir. Nəyə görə? Bəli, müəllimlərdə, şagirdlərdə, həmin sinif daxilində. Yəni o nəyə görə? Bütün məktəbə ehtiyac yoxdur, ancaq həmin şagird hansı sinifdə olubsa, yəni onlar yoxlanır. Çünki o müəyyən müddət onlarla bir yerdə olubdur və onların yaxın kontaktı sayılır. Yəni orada da hamısı bir dəfə bəlğəm analizi verəcək, onunla da qurtaracaq. Rengen yox ha, rengen siz çaşdırmasın. Mənim iki dənə sualım var. Birinci sualım odur ki, yəni eşitdiyimizə görə deyirlər ki, hər bir insanın bədənində vərəm çöpləri var. İmmunitet aşağı düşəndə o vərəm çöpləri qalxır. O nə dərəcədə düzdür? Yəni varmı belə bir şey? Bir də ki, belə bir sualım var ki, yəni bir insan bir dəfə yoluxubsa, müalicə alıbsa, o yenidən qayıtma ehtimalı var ya yox? İkisini bir yerdə ümumiləşdirib deyəcəm. Bayaq dediyim kimi, vərəmə qarşı aktiv immunitet yaranmır. Əgər vərəmlə xəstələnibsə və sağalırsa və sonradan bir də mühitə düşürsə, vərəm ocağına düşürsə, əgər o xəstələnəcək və özü yenə də hansı ştam ona keçirirsə, ştam nə deməkdir? O bakteriyanın müxtəlif növləri var. Davamlı ştamlar var, həssasdır. Yəni hansından xəstələnsə, bəli, yenə də o xəstələnəcək. Hansı ki təzəcə sağalıbdır. İmmunitet yaranmır. Bir də qaldı ki, deyirsiniz ki, məsəl üçün insanın bədənində anadan olanda hamısında vərəm çöpləri yox. Bilirsiniz necədir? Orada necədir? Təzə yeni doğulmuş uşaq o ananın immun sistemi ilə zənginləşir. Yəni anadan immun sistemi onda yaranır. Əsası qoyulur. Yəni bu belə götürülübdür. Lakin o həyata gələndə doğum evində məsəl üçün vaksinasiya, vərəm vaksini vururlar və ondan sonra müəyyən müddətdən sonra revaksinasiya deyilib təkrarlanır, yəni həmin vaksin və o dayanıqlı immunitet yaradır. Dayanıqlı immunitet də yenə deyim, o 100% immunitet deyil. O sadəcə olaraq həmin o vərəm çöpləri deyirsiniz var. O vaksin vuranda bayaq dedim də, onlar zəiflədilmiş ya öldürülmüş vərəm çöpləri daxil olur orqanizmə ki, orqanizm onu tanıyır və ona qarşı antijisimciklər yaradır. Dərmanlara davamlı forma başa düşdünüz nə deməkdir? Yəni davamlı sözlə asıllıq sözü yanaşı qoymuyor. Yəni bunlar tam fərqlidir. Baxın diqqətlə qulaq asın. Misal üçün 6 aylıq müalicə başlayıb. 6 aylıq müalicəni xəstə 2 aya, 1 aya yekunlaşdırır. Gedir, öz işinə davam edir və 8 aydan, 6 aydan sonra müalicə almır artıq. 2 aydan sonra yekunlaşdırır ki, mən sağalmışam, məndə əlamətlər yoxdur, doktor, mən tam sağlamam. Və ağır formada qayıdır xəstəxanaya. Artıq o insanda 6 aylıq müalicə yox. Dərmanları davamlı forma ilə müalicə. Bu isə ağır dərmanlardır, müalicə isə 6 ay yox, 2 ilə yaxın çəkir. Var dərmanlara, çox saylı dərmanlara davamlı, bir də var geniş saylı dərmanlara davamlı. Bu isə lap ağır dərmanlardır. Yəni ona görə dərmanlara davamlılıq yaranmamaq üçün də mütləq şəkildə müalicəni sona kimi çatdırmaq lazımdır. Xəstə olanlardan uzaq durmalıyıq, təmasda olmamalıyıq, dezinfeksiya olunmalıyıq davamlı, düzgün qidalanmalıyıq, bu qədər. Yenə diqqət eləyərək, məsəl üçün mənim yanındakı şəxs xəstədirsə, onunla mən elə direkt, yəni əllə görürsəm, təbii ki, məni də keçə bilər və bu daha da ağırlaşa bilər. Yəni gigiyena burada daha çox rol oynayır mənim fikrimcə digərlərinə görə. Zərərli vərdişlərdən çox olaraq da, məsələn, siqaretdən, alkoholdan və yaxud narkotik vasitələrdən. Əvvəlcədən peyvəndlər yerinə yetirilməlidir ki, gələcəkdə qorunasan deyə. İnsanların çoxlu təşkil elədiyi yerlərdə məsləhətdir ki, maskadan istifadə edək. Çünki orada aktiv insan varsa yoluxduracaq. Əlimizi daimi spirtləmək, yeməyimizə yaxşı fikir vermək, davamlı ac qalmaq düzgün bir yol deyil. Çünki insan ac qalanda bədən lazımı olan qidanı qəbul etməyəndə, protein, karbohidrat, onlar qəbul etməyəndə artıq immun sistemi zəifləyir insanda.
və xəstəliklərə yoluxma riski artır. Daha sonra risk qruplarından bayaq danışdıq. Hansı insanlar risk qruplarına aiddir? İmmunitet zəif olub tez-tez xəstəliyə yoluxa bilən insanlar, məsələn, ildə bir neçə dəfə xəstəlik yarana bilər onda. Siqaret davamlı istifadə edən, spirtli içki, narkotik, daha sonra bax soyuqda, nəmişlidə qalan insanlar, bunlar da risk qruplarına aiddir. Həbsxana həyatı yaşayanlardır, vərəm müəssisəsində çalışanlardır. Yəni bunlarda daha tez xəstələnmə, daha tez yoluxma olar. Gecə yuxusu da mütləqdir. Yəni gecə yuxusuna da fikir verin. Mən universitetə hazırlaşıram, gecəni yatmayacağam, davamlı olaraq hazırlaşacağam. Yəni bu düzgün yanaşma deyil. Çalışın gecə yuxusunu da vaxtında yatın. Biz rayonların birində də ümumi bir sual olmuşdu. Orada qayıtdılar cavabda dedilər ki, vərəmdən müalicə alan, ümumiyyətlə vərəm olan insan 30 yaşına qədər evlənə bilməz. Biz sual verdik ki, yəni bu fikir sizdə hardandır? Niyə elədir? Təbii ki, cavablandıra bilmədi. Dedilər, yox. Bu əvvəldən var, indi də var. Yəni bu yalnız fikirlərdir. İnsanda vərəm varsa o ömürlük vərəmdir. İnsan vərəmli dərmanı atırsa o axıra kimi atacaq. Yəni bu fikirlər hamısı yanlış fikirlərdir. Yəni bu fikirləri olan insanlarda da başa salan ki, düzgün deyil. Yəni, bu fikirləri də unutsunlar. Yalnız müalicə düzgün gedirsə, müalicəyə başlayıbsa, nəticənin sonunda həmin insan görəcək. Yəni tam sağalacaq. Müalicə düzgün gedərsə. Məndən bu qədər. Əlavə sualı olan, əlavə fikri olan varsa buyursun. Təşəkkür edirəm məktəbimizdə bu tədbiri təşkil elədiyiniz üçün. Və uşaqlara bir şey soruşmaq istəyərdim ki, mənim əlimin içində nə görürsünüz uşaqlar? Heç nə görmürük. Biz onu necə deyim, mikroskop altında baxsaq bu dəqiqə burada vərəm çöpü tapa bilərik. Amma biz bundan necə qoruna bilərik? Deməli, ətrafımızda kifayət qədər vərəm çöpləri var. Bunun üçün birinci peyvəndləmə işlərini, xəstəliklərin vaxtında aşkar olunması, sonra da immun sistemimizi gücləndirməliyik, sağlam həyat tərzi yaşamalıyıq. Elementar gigiyena tələblərinə əməl etsək belə bu vərəmdən qoruna bilərik. Yəni, əllərimizi tez-tez yeməkdən öncə yumaq lazımdır, yeməkdən sonra yumaq lazımdır. İctimai yerlərdə olandan sonra mütləq bu gigiyena qaydalarını, yəni əllərimizi yumaq, aksırdıqda, öksürükdə ağzımızı qapatmalıyıq və sağlam həyat tərzi keçirmək. Sağlam həyat tərzi üçün biz, bundan qabaq bizim söhbətimiz olmuşdu. Sağlam qidalanma, idmanla məşğul olmaq, açıq havada olmaq, bunlar hamısı bizim bu xəstəliklərdən qorunması üçün şərait yaradır. Qidamızın tərkibində də təkcə meyvə tərəvəz deyil, ət məhsullarından, qatıq süd məhsullarından istifadə eləməyimiz vacibdir. Bu da bizi xəstəliklərdən qorunmaq üçün çox kömək edir. Bir də sağlam həyat tərzinin əsas işlərdən biri açıq havada, gündə 2 saatdan az olmayaraq açıq havada olmalıyıq. Bunlar da bizim xəstəliklərdən qorunması üçün çox yardım eləyir. Təşəkkür edirəm. Çox sağ olun doktor, peşəkar yanaşmağınıza görə və məktəbdə işləməyiniz sıraz dərhal bilinir. Ekrana fikir verin, oradakı şəkilə. Mən bir dənə sizi ona yönləndirmək istəyirəm. Fikir verirsinizmi məsəl üçün? Biz bu şəkilləri ümumiyyətlə seçəndə elə belə necə gəldi, şəkil xatirinə şəkil kimi qoymuruq. Fikir verin, deməli, dağa dırmaşan oğlan və arxa fonda qalibiyyət rəmzi, yuxarı qalxmış yumruq. Yəni o nəyi göstərir? Qarşıya qoyulmuş məqsədlər var. Dəxli yoxdur harda. Təbii ki, birinci sağlamlıqdır. Çünki sağlam bədəndə sağlam ruh olur da. Yəni oxumağınız üçün, işləməyiniz üçün, fəaliyyətiniz üçün birinci sağlam olmalısınız ki, ondan sonra digər fəaliyyətlər həyata keçsin. Yəni şəkilə diqqət verəndə o motivasiya verici bir şəkildir və boş motivasiya deyil. Burada konkret olaraq, məsəl üçün ali məktəbə qəbul olmaq istəyən qarşısına məqsəd qoyursa, deməli yaxşı oxumalıdır, müəllim yanına getməlidir və müəyyən bilikləri müəyyən səviyyəyə çatdırmalıdır ki, imtahan bariyerindən keçib qəbul olunsun. Abituriyent tələbə adını alsın. Bu oldu həmin sahədə. Müalicə, xəstələnməyini eşidən adam ruhdan düşmək əvəzinə qəbul eləməlidir ki, mən insanam, normal həyatda yaşayıram və bu normal bir haldır, xəstələnmə ola bilər. Və bunun üçün nə etməliyəm? Həkimə vaxtında müraciət eləmək, qoyulmuş müayinəni qəbul eləmək, müalicə ilə uyğun getmək və mütəmadi olaraq həkiminlə əlaqə saxlamaq ki, o ona son diaqnozu qoysun ki, sən sağlamsan. Siz artıq elə yaş dövründəsiniz ki, bütün qabaqda həyatınız var sizin. O həyatı sağlam yaşamalısınız. Eyni zamanda qarşıya qoyduğunuz məqsədə getmək üçün məqsəd yönlü addım atmalısınız. Yəni ki, bu formada biz yaxınlaşmışıq. O balaca bir şəkildə böyük hikmət var. Biz burada gəldiyimizə görə sizi çox sağ ol deyirik ki, bizi belə gözəl qəbul elədiniz. Məktəbin direktoru
məktəbin həkimi və eləcə bütün müəllim kollektivi, siz şagirdlər çox sağ olun. Biz sizə burada bu gündən xatirə qalması üçün biz 3 nəfər seçdik. Onları hədiyyələrlə istəyirik, deməli, qiymətləndirək. Suallar çox oldu, cavablar da çox oldu. Biz kənardan baxdıq. Ən aktiv kim oldu və eyni zamanda sualları kim daha doğru cavab verdi. Məmmədov Sübhan. Təbrik edirəm. Uğur olsun sənə. Təbrik edirəm. Buyur, bir də sən sertifikatın uğurların bol olsun. İsrailova Aydan. Buyur Aydan, təbrik edirik. Uğurların bol olsun. Əzimli Aysu. Buyur, təbrik edirəm. Bununla da biz yekunlaşdırırıq bu tədbirimizi. Mən belə fikirləşirəm ki, çox məhsuldar bir tədbir oldu və hər birimizin yaddaşında suallar da qaldı, cavablar da qaldı, yoldaşlarımızın cavabları, verdiyi suallar, bizim cavablarımız. Bunlar hamısı çox vacib məlumatlardır. Bayaq peyvənddən danışdıq. Yəni vərəmdə bəli, xəstəliklərin peyvəndləmə üsulu ki, həkimimiz də qeyd elədi, çox vacib, mühüm amillərdən biridir. Ancaq inanın ki, həmin bizim bu maarifləndirmə işi də peyvənd kimi bir şeydir. Yəni bu vaxtında insana şuuraltı peyvənd kimi verilir ki, yəni burada eşidib, qapıdan içəri bu tədbirə gələndə, yəqin ki, çox şeylərdən məlumatınız yox idi, ya da ki, səthi məlumat var idi. Lakin indi qapıdan çıxanda çox şey özünüzlə aparırsınız ki, yəni ki, nə eşitdiniz, adi bildiyiniz qeyri-adi şeylərdən eşitdiniz və eyni zamanda da qorunma yolları. Biz burada nəyi bildik? Vərəm nədir bildik? Bildik ki, vərəmin hansı formaları var və necə müalicə olunmalıdır? Müayinələr necə aparılmalıdır? Davamlı forma vərəm nədir? Həssas forma nədir? Biz bildik ki, miflər necə yaranır? Bildik ki, vərəmdə hansı əsassız fikirlər yaranıbdır? Ona inanmağa ehtiyac yoxdur. Biz bildik ki, vərəmdən qorxmaq lazımdır. Sadəcə vaxtında müayinə olunmaq və həkimə vaxtında müayinəyə getmək lazımdır. Eyni zamanda bildi ki, müalicə qorxulu deyil, axıra qədər getsən tam müalicə olunacaqsan. Bildi ki, yarımçıq saxlamaq olmaz, hansı fəsadlar olur və bir çox belə məqamlar oldu. Təşəkkür edirəm sizə, Afira xanım. Çox sağ olun. Vaxtınızı bizə ayırdınız. Təşəkkür edirəm, yəni məktəb adından, məktəb kollektivi adından çox sağ olun. Çox sağ olun ki, belə bizə vaxt ayırmış hər bir kəsə, bizim dəyərli həkimlərimizə, dəyərli valideynlərimizə, müəllimlərə, pedaqoji kollektivə və birinci növbədə də şagirdlərə ki, bu qədər vaxt ayırdınız bizə və diqqətlə qulaq asın. Təşəkkür edirəm, çox sağ olun.